İmmigrantlar tərəfindən Donald Trump sözün üstündə duran oğlan kimi tanınır. Yəni, hakimiyyətə gəlməzdən öncə Donald Trump demişdi ki, bacardığım qədər immigrantları sıxışdıracağım, yəni bacardığım qədər onlara onların gəlişini əngəlləyəcəm ya da ki, gələn immigrantların daha keyfiyyətli olmasını təmin edəcəm və yəqin The truth is our immigration system is worse than anybody ever realized. İkinci xəbərlərdə də görürsünüz, hər dəfə də hər il hər 6 aydan bir yeni bir qayda qanun üçün baş vurur və mümkün qədər çətinləşdirir. Bu barədə daha əvvəl videoda çəkmişdim. Yəni hansı qanunları qoyub qüvvəyə qoyub və bunlar əgər qüvvəyə minərsə nə olacaq? Bunu kimi ətraflı video çəkmişdim sizə. Videonun linkini də paylaşacağam açıqlama bölümündə. Deməli, bu son qanunda iki qanun dəyişikliyi var. Biri Green Card-la olan qanun, biri digəri isə Amerikada doğulan uşaqlar barəsində qanun. Bu, yəni iki yerə bölüb video çəkəcəm, belə deyək. Sizə Amerikada doğulan uşaqlar barəsində video çəkmişdim. Demişdim ki, Amerikada əgər uşaq doğularsa, fərqi yoxdur, siz Amerika vətəndaşısınız, Azərbaycan vətəndaşısınız, burada legalsız, qeyri-legalsız, doğulan hər bir uşağa Amerika vətəndaşlığı verilir və benefitlər verilir. Hal-hazırda, yəni yanvar ayının 24-də çıxan yeni qərara görə Amerikada doğulan uşaqlara vətəndaşlıq verilməyə bilər. Bu necə olacaq? Bu belə olacaq. Biz ilk öncə sizə deyim ki, bu əgər yəni bir daha sizə o videonu izah eləməyim. Qısaca özət keçərsəm belə deyək, əvvəl Amerikada doğulan, yəni siz uşağınız olmasını istəyirsinizsə, gəlirdiniz məsəl üçün 3 ay uşaq doğulmazdan 3 ay əvvəl gəlirdiniz bura, Amerikaya vizanı, turist vizasını alırdınız, gəlirdiniz burada və 3 ay 2 ay qalırdınız. Uşaq doğulurdu, bir ayda əlavə qalırız. Mənim dostum belə elədi, Dubaydan gəldi, tanışım daha doğrusu. Dubaydan gəldi, burada, yəni, qısaca nə qədər xərc çəkdiyini deyim. Dubaydan gəldi, 2 ay yarım burada qaldı, uşaq doğuldu, 1 ay yarım 40 gündə əlavə qaldı, xəstəxana xərci $5,500 oldu. Təbii ki, Los Angeles-a yaxın bir yerdə qalırdı. Ardaca 1 saatlıq Los Angeles-dan məsafə var idi. O, yəni, gəlib Los Angeles-dakı hər hansı bir xəstəxanada olsaydı, düzdür, biraz çox xərci çıxacaqdı. Amma biraz ətrafdan, ətraf şəhərdən tutdu, ucuz xəstəxana elədi. Yəni, nəqd verdi pulu və daha keyfiyyətli, yəni, ucuz xəstəxana deyəndə hamısı eyni şeydir. Yəni, sağlamlıqdır. Yəni, nəqdi pulunu verdi, $1,600 kirayə verirdi və 4 ay qaldı, 4 ay yarım idi səhv eləmirəmsə və bunun digər rəsxodları ilə birlikdə 17-18 min, deyək, maksimum 25 min xərci çıxdı və uşağı Amerika vətəndaşı oldu və bu uşağını da götürdü, çıxdı, qayıtdı Dubaya. Yəni, belə bir şey eləmək olurdu. Əsas burada ruslar eləyir Amerikada bunu. Azərbaycanlılar bilmirəm, heç eləyən olub-olmayıb. Amma olub deyəsən, səhv eləmirəmsə. Amma yəni də eləyənlər var. Bu, yəni uşaq Amerika vətəndaşı olmağı o demək idi ki, Amerika haradasa 100-dən çox mən bilən ölkələrə vizasız gedə bilir uşaq. Amerikadan kənarda 18 yaşına qədər yaşaya bilir. Amerikada prezident seçilə bilər, səs verə bilər. Benefitlərdən, yəni ki, dövlətin verdiyi yardımlardan istifadə edə bilər. Bunlardan istifadə edə bilərdi. Amma yeni qanuna görə sizin Amerikada doğulan uşağın vətəndaşlıq alması üçün siz bütün xərcləri özünüz çəkməlisiniz. Zaten mən sizə çəkdiyim nümunədə dostum deyəcəksiniz ki, yəni dostunuz, yəni tanışınız özü xərcini çəkib. Burada nə var ki, yəni yeni qanunda nə dəyişiklik var? Yeni qanunda o dəyişiklik var ki, mənim tanışımın pulu var idi, özü çəkirdi. Amma elə adamlar var ki, gəlir bura,
xəstəxana, məsələn, mənim bir tanışım da var, böyrək əməliyyatını pulsuz elətdirmişdi başqasının adına. Çünki xəstəxana burada, siz xəstəxanada müalicə olunanda sizdən adınızı, soyadınızı soruşur, social soruşur. Socialınız var, yoxdursa, deyirsiniz ki, socialımı hələ almamışam, adınızı, soyadınızı soruşur, ünvanı soruşur, sonra sizin o, yəni xəstəxana xərcini evə göndərirlər. Nə qədərdirsə, məsələn, resept göndərirlər, çək. Çəki göndərilər, elə bir ki, restoranda yiyib içirsiniz, şotunuzu evə göndərilər. Elə bir şeydir, göndərilər evə, sonra siz onu ödəyirsiniz. Elə adamlar var ki, bunu ödəmir. Dediyim kimi, böyrək əməliyyatı olunan adam var burada. Başqasının adını, soyadını, başqasının ünvanını vermişdi. Elə də getdi, yəni o şey, kim ödədi, necə ödədi bilinmədi. Yəni, belə olur, belə şeylər olur. O cümlədən uşaq doğumları da belə olurdu. Yəni, belə hamı eləmir təbii ki, amma eləyənlər var idi, məsəl üçün, uşağın bütün xəstəxana xərclərini yəni, deyir ki, filan ünvana göndərin, sonra həmin ünvanda özü olmur və ya başqasının ünvanını verir. Belə hallar olurdu. Bu da xəstəxana məcbur idi bunu dövlətdən çəksin və ya sığorta şirkətlərindən çəksin. Daha ucu xəstəxananın öz problemidir. Yəni, bunun qarşısını almaq üçün Amerika, yəni bu yeni qanuna görə, Trump'ın dediyi qanuna görə bunun qarşısını almaq istəyirlər. Bu da məncə düzgün atılmış qərar deyil. Çünki mən bildiyim qədər, yəni bu Amerikada doğulan uşaqlara daha çox üstünlük var idi. Nəyə görə? Çünki zaten Amerikada insan sayı yəni əraziyə görə çox deyil. Bunlara zaten green card qalibi ilə hər il 55 mindən çox insan gəlir. Bu qanuni yolundan 55 min insanın hələ pis ailəsi varsa, uşağı varsa biraz da çoxdur. Biraz da Meksikadan, Cənubi Amerikadan gələnləri saysaq, yəni bayağı insan gəlir. Ondansa Amerikada doğulub daha sıfırdan başlayan Amerikanlı olmağı məncə daha yaxşıdır. Amma Trump'ın dediyinə görə bu qanun, yəni şey, düzgün qanun deyil. Nəyə görə düzgün deyil? Belə deyir ki, yəni orada bir açıqlaması var. Deyir ki, yəni belə bir yəni rahat vətəndaşlıq əldə edilməsi dünyanın heç bir yerində yoxdur. Yəni, biz bununla iqtisadiyyatımız zərərə gedir. Nə bilim, yəni, özünə görə əsasları var, amma mənə görə düzgün seçilmiş qərar deyil. O cümlədən, keçən dəfə bir videoda çəkmişdim, hansı ki o qanuna görə Amerikada green card almaq üçün benefitlərdən istifadə eləməməliydiniz, dövlətin yardımından, dövlətin sığortasından istifadə eləməməliydiniz. Bu barədə də video çəkəcəm. Artıq onu da araşdırmışam. Növbəti videom çox güman ki, bu barədə olacaq. Dediyim kimi, yəni, o da yenə də həmin o qanunda xaricdən gələn Amerikaya gələnlərə aid deyil. Kimsə green card udub Amerikaya gələcəksə, ona aidiyyatı yoxdur. Zaten şərtlər eynidir. Zaten sizin bankınızda kifayət qədər pul olmalıdır və ingilis dili bilməlisiniz. Yəni, bunu bir mənalı olaraq yadınızda saxlayın. İngilis dili bilməyənləri gələcəkdə nələr gözləyə bilər Amerikada? Amerikaya green card qaliblərinə. Çünki çox güman, yəni çox deyil, Trump bir daha seçilsə və ya bu seçkilərin sonuna kimi o ingilis dili bilməyənlərə viza verilməyəcək. Mən bunu deyirəm, yəqin ki, bir gün video çəkəndə sizə bu videonun bu hissəsindəki sözlərimi kəsib qoyacam. Mən istəyirəm ki, hamı ingilis dili bilsin. Bu sizə özünüzə də lazımdır və yenə də Amerikaya gələndə də lazımdır. Söhbət çox uzandı. Yenə də deyirəm, Amerikada doğulan uşağın vətəndaşlıq alması üçün bir mənalı olaraq almaya bilməz deyilən bir şey yoxdur. Amma alması üçün sizdən şərt tələb olunur ki, bank hesabı göstərməlisiniz. Sizin ki, məsələn, 50 min, 30 min, 40 min nə qədər pulunuz var, xəstəxana xərcini ödəyəcəksiniz, rentəkarı, yəni kirayəni, ev kirayəsini, maşın kirayəsini ödəyə biləcəksiniz, digər rəsxodlarınızı ödəyə biləcəksiniz. O cümlədən, yəni, sizə həmin müddətdə lazım olan uşağın yeməkləri falan, bunları ödəyə biləcəksiniz. Hamısı hesablanmış, yəqin ki, bir limiti var. Ailə sayına görə fərqli-fərqli qiymətlər var. Amma ən azından əvvəlki kimi rahat olmayacaq turist vizasını alıb gəlmək. Çünki görəcəklər ki, hər hansı bir hamilə qadın viza almağa çalışır. Bunun üçün müəyyən çətinliklər yaradacaqlar.
Amma bu demək deyil ki, siz gedib Amerika səfirliyinə deyirsiniz ki, mən yox elə belə gəzməyə gedirəm, viza alıram, turist kimi gedib gəzib gələcəm. Yəni onlar zaten görürlər belə belə desək, yəni bilirlər siz nə üçün gedirsiniz. Əgər hamilə qadın orada müraciət eləyirsə, yəni zaten açıq-aşkar bilinir ki, yəni bu uşaq bu orada uşağı dünyaya gətirib vətəndaşlıq almağa gedir. Yəni burada aldatmalı bir şey yoxdur. Məncə əgər belə bir şey eləyirsinizsə, bank hesabınızı kifayət qədər möhkəmləndirin, yüksək məbləğdə pul qoyun və viza alanda da deyin ki, Amerikaya, yəni Amerika vətəndaşlığı almaq üçün, yəni uşağı orada dünyaya gətirmək üçün daha yüksək həkim nəzarətində, daha yüksək texnologiyalı xəstəxanada dünyaya gətirmək üçün müraciət eləmək istəyirəm. Bunu deyə bilərsiniz. Yəni biraz fərqli yanaşa bilərsiniz. Yəni fərqli danışa bilərsiniz. Sırf yox, mən vətəndaşlıq almalıyam, orada qalacağam söhbətini yox. Biraz fərqli, zaten heç kim eləmir, amma biraz fərqli deyə bilərsiniz. Amma dediyim kimi, yeni qanunda elə bir şey yoxdur ki, Amerikada yəni uşaq doğulub dünyaya gətirib vətəndaşlıq verilməyəcək. Tam olaraq belə deyil. Yəni vətəndaşlıq veriləcək, amma müəyyən şərtləri var. Yəni kimsə gəlib burada dövlətdən qabırğa olub, yəni belə deyək, lori dildə deyirəm. Yəni dövlətdən ayına bilim, mənim imkanım yoxdur. Uşağı burada dünyaya gətirirəm, bütün benefitlərdən istifadə edirəm. Belə eləyib uşaq dünyaya gətirib yəni vətəndaşlıq ala bilməyəcək. Yəni bu şərtləri var, yəqin ki bunu araşdıracaqlar, amma indiyə kimi vətəndaşlıq alan uşaqlar, indiyə kimi doğulan uşaqların vətəndaşlığı öz yerində qalacaq. Yəni indən sonra kimsə vətəndaşlığı əlinə alıb, yox sən Amerika vətəndaşlığını vermirəm, haran vətəndaşlığını verəcəksən bəs? Yəni başqa bir ölkə yoxdur ki, yəni ana ata ölkəsinin vətəndaşlığını istəmirəm heç, belə deyəcək. Amma yəni belə bir şey yoxdur. O ki qaldı, yəni kiçik bir əlavə də eləyim. Amerika vətəndaşlığı, məsələn 10 il əvvəl sizin uşağınız Amerikada dünyaya gəlib, 15 il əvvəl deyək, Amerika vətəndaşıdır, amma getmişsiniz Azərbaycanda yaşayırsınız və ya haradasa yaşayırsınız. Amma Azərbaycandan indi gəlmək istəyirsiniz Amerikaya. Bunun üçün səfirliyə müraciət eləyib digər yollardan daha biraz rahat viza ala bilərsiniz. Yəni uşağımın təhsil üçün gedirəm və ya hər hansı bir şey üçün gedirəm deyərək daha rahat viza ala bilərsiniz. Çünki Amerika vətəndaşıdır uşaq. Amma hal-hazır ki, qanundan sonra necə olacaq onu yəqin ki, müraciət eləyənlər bilər. Amma alıb gələ bilərsiniz. Bu qədər. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə paylaşmağı və kanala abunə olmağı unutmayın. Təşəkkürlər. Çox sağ olun.